Hamıya salamlar, mən Elməddin. Və mən Cavidan. Bu kanalımızın 5-ci videosudur. Bu videoda kainatın 6 ən maraqlı və bilinməyən məlumatını sizinlə bölüşəcəyik. Bir milyon kainatı əhatə edəcək məlumatı 1 GB həcmində flash diskə yerləşdirmək mümkündür. Bu inanılması qeyri-mümkün olan güc nəzəriyyəsinin gerçək olmasının səbəbi kosmik kainatın sahibi olduğu quruluşdan qaynaqlanır. Kainat fiziki kosmologiya daxilində sürətli genişlənməyə məruz qalaraq şişmiş bir maddə kimidir. İstər inanın, istər inanmayın, 1 GB həcmində flash diskə 1 milyon kainatı əhatə edəcək məlumatı yerləşdirmək olar. Pluton planetində bir ilin uzunluğu yerdəki 247,7 il qədərdir. Pluton qalaktikamızın ən uzun orbitinə sahib planetdir. Bu səbəbdən Plutonun günəş ətrafında bir dövr etməsi üçün uzun bir vaxt lazımdır. Ona görə də yerlə müqayisədə Plutonda bir il demək, yerdəki 247,7 il deməkdir. Bizə ən uzaq görünən ulduza baxarkən 4 milyard il keçmişə baxırıq. Ondan gələn və saniyədə demək olar ki, 300 min kilometr sürətlə hərəkət edən işıq bizə yalnız uzun illərdən sonra çatır. Atomların təqribən 99%-dən çoxu boşdur və dolu olan hissələri nüvə və elektronlardan ibarətdir. Bu deməkdir ki, dünyadakı bütün insanları təşkil edən maddələrin hamısı bir qənd parçasına sığar. Sürətimiz artdıqca vaxt daha gec keçir. Əgər işıq sürətinə çatsaq, onda vaxt dayanmış olar. İşıq saniyədə təqribən 300 milyon metr yol gedir. İnsanların hazırladığı ən sürətli cisim isə Helios 2-dir. Bu saniyədə 70.220 metr yol gedir. Zəlzələ nəticəsində gün uzunluğunun qısalması. 2011-ci ildə Yaponiyada dəhşətli zəlzələ baş verdi. Zəlzələnin təsiri o qədər güclü olmuşdur ki, bu yerin öz ox ətrafında hərəkətinə təkan vermiş və nəticədə 1,8 mikrosaniyə günün qısalması qeydə alınmışdır. İzlədiyiniz üçün təşəkkür edirik. Kanalımıza abunə olmağı unutmayın. Bundan başqa ekranda gördüyünüz digər videomuza da keçid edə bilərsiniz. Həmçinin ekranda gördüyünüz digər kanalımıza da abunə olmağı unutmayın.